Barmaq hərəkəti ilə ağciyər xərçəngini müəyyən etmək olar. Amerika Birləşmiş Ştatının mütəxəssisləri qeyd edib ki, sadə barmaq testi ağciyər xərçəngini aşkara çıxarır. Şamrot pəncərə testi və ya almaz testi olaraq adlandırılan bu üsullar xəstəlik əlaməti olan şişmiş toxumaları dırnaqlar vasitəsilə 5 saniyə ərzində müəyyən edir. Şəhadət barmaqlarınızın dırnaq hissəsini bir-birinə toxundurun. Var gücünüzlə sıxdığınız halda aralarında boşluq qalıb-qalmadığına diqqət edin. Boşluq yoxdursa, bu deməkdir ki, sizdə ən ölümcül xərçəng növü və ağciyərlərin ətrafında maya yığılması ola bilər. Sağlam insanlar isə dırnaqlarını bir-birinə sıxdıqda onların arasında almaz formalı boşluq olmalıdır.